Ata, xəyallarımda səni mən anıram, ayata. Ürəyimin söhbəti mərdürəkli, ayata. Çəkdiyin hər əziyyət, hədər getməyib əlbət. Evladların haqqını itirməyibdir, ata. Çoxlu uşaqlı idin, bir-bir tərbiyə etdin, etdiyin hər nəsihət dilimdədir, ayata. 6 qızın cihizi, 3 oğul ev eşiyi halallıqla verdiyi. Çox qeyrətli, ayata. Hər an bəxtəvər idik. Sənə çox sağ ol dedik. Ataya hörmət etdik. Şirin dilli, ayata. Öyrəndik hər işini. Bildik düzü əyrini. Əymədin qamətini. Alnı açıq, ayata. Əlləri dəstəmazlı, səsi quran avazlı, hamı səndən bax razı, hər gün gələyim ata. Qulağımda azan səsin, quranın hər ayəsin, la ilahə kəlməsin, dinləyirəm ayata. Hər zaman arzulardın, kitabda olsun adın, sənin şəhla günayın. Əbədi yazdı adın, sənin şəhla günayın, əbədi yazdı adın.